Mən evdə əsəbləşdim, çıxdım yolabı doqqazın ağzına. Namidar da o qonşum, mən bazarda bu toz zəşinə baxırdı. Mən də o vaxtı kiləmindən xoruz alıb atmışdım həyətə ki, bu toğlar qorxmasınlar. Nəsə bu mənə gördü, mənə qoran kimi qışqırdı ki, a, ekskavator. Və qəti xoruzların pılın çatdı, bu ruski yazısını qədər də. Mən də bu mənə ekskavator demək xoşuma gəlmədi. Dəyəm ki, mənə rəhmətlik traktor adım qoyub, bu təzəm mənə ekskavator demək elə bil özümdən çıxartdı. Mən bana qayıtdım ki, ha, ya nervinli dənə, əsəbiyyəm, başqa söhbətə görə. Bu təzəm mənə dirəndi, elə bil mənə qayıtdı ki, xoruzların elə bil də, deyər petoxa dəngi də, yeşli sevodniya xoşum gəlməsə, mənə qayıtdı. Gələcəm bə həyət üzrən qotracam o xoruzları da mən deməkindən. Mən ma uje izah eləyəm, verəm ağa fikrim, mən rutca zəifəm. Qatdım ki, namı dara, sən yəkə cahılsan dənə, sən uje mənlə petox söhbət eləyirsən, mən eləmə dənə mənlə, mənlə eləmə, başqası ilə eləmə mənlə. Nəsə mən tutaşdıq, tutaşdıq, bu mənə uje bıçaq çıxartdı. Peşmansın, Nəşə peşman döyürəm ya, sən olsun peşman olmazsan, o boyda qeydəni qoydurdum bıçaqdan üzün yazıq müzuq elədim, daha istahatını qoymamışam onu mən. Ağlam ha. Kim anlayır ya, sizə əvvəz bir dərəmdə məyəmi, heç kimi ağlamayır bir də, heç kimi, heç kimi, heç neydi o, baya düşdün ha. Yaxsaçdın.